necə də gözəl başlamışdıq bu ili. Hər kəsin özünə görə ümidləri və məqsədləri var idi. Covid adlanan bu virus həyatımızda çox şey dəyişdi. Uzun zaman evdə qalaq, bayram, şənliklərdən uzaq olduq. Amma özümüzü əyləndirməyi bacardıq. Virus qorxusu azaldıqda yenidən normal həyata qayıtdıq. Çətin zamanlarda işçilərimiz bütün var gücü ilə işlədilər. Onlara minnətdarıq. İşimizi fəallaşdıraraq əyləndik. Elə həyata təzə başlamışdıq ki, yenə də karantin. Həkimlərimiz var gücü ilə səhhətimizi qorudular. O halda əsl qəhrəmanlarımız onlar oldular. Qarşılarında baş əyirik. Bu ərəfədə müharibənin ilk addımında olaraq iyul döyüşləri baş verdi. Xalqda ruh yüksəkliyi yarandı. Düşmənə qarşı döyüşə hazır olduğumuzu hiss etdik. O zaman təsəvvür edə bilmirdik ki, bir neçə aydan sonra qələbə olacaq. Bəzən ürəyimizi sıxdıq, darıxdıq. Gəlişi ilə həm çətin, həm də qürur verən müharibə ilə başladı payız. Bəzi torpaqlarımız işğaldan azad olunub. Gözümüz aydın olsun. Hər gün yeni kənd, yeni rayon, yeni şəhər azad etdik. Əskərlərimizə dəstək olduq. Həm də itkilərdən ağladıq. Amma yenə də ruhdan düşmədik. Əvəzində daha da böyük qələbələrə doğru addımladıq. Cəbhə yanı bölgələrdə zərər çəkmiş ailələrə dəstək olduq. Və nəhayət, Şuşamızın qayıdışından dərhal sonra Əziz Şuşa, sən azadsan. Büyük qələbəyə imza attıq. Necə də şənləndik, hisslərimizi saxlaya bilmədik. Qələbə bu havasında bütün Azərbaycan rəqs etdi. Bu qələbəni əldə etmək üçün hamımız bir olduq, bir dəmir yumruq kimi. Qələbəni zəfər paradı ilə qeyd etdik. Vətən müharibəsində canlarını verən 2802 nəfər şəhidimizi sükutla andıq. Düşmənlərimizə qalib gəlsək də, virus adlanan düşmən ilə hələ də mübarizə aparırıq. Amma buna da qalib gəlməyimizə əminik. Bu il yaddaşlarımızda böyük qələbə ilə həkk olundu. Odur ki, yeni ilə çıxaraq, yeni arzularla, yeni məqsədlərlə addımlayaq.